Selam. Bugünlerim 10. sınıf riyaziyat kitabından dersimiz fonksiyonların hasseleridir. Fonksiyonun hasselerini əyan görmək üçün onun grafiki əlverişlidir. Fonksiyonun sıfırları, fonksiyonun grafiki üzerindeki nöqtələrin absislərini müəyyən etməklə onun təyin oblastı tapılır. Fonksiyonun grafikinin absis oxu ilə kəsişmə nöqtələrində fx bərabər 0 olur. Argumentin fonksiyanın sıfıra çevirən qiymətlərinə fonksiyanın sıfırları deyilir. Fikir verdiyimiz kimi, bax, birinci şəkildə fonksiyanın sıfırı yoxdur. Çünki bizim fonksiyamız y oxunu kəsib, x oxunu kəsmək. İkinci şəkildə fonksiyanın sıfırları, 3 sıfır var. Fikir verin, bax, 1, 2, 3. X oxunu 3 nöqtədə kəsdiyinə görə 3 sıfırı var. x1, x2 və x3 ilə işarə edilir. Növbəti qrafikdə fikir verirsək, görərsiniz ki, iki yerdə kəsibdir x oxunu, ona görə 2 sıfır var, x1 və x2. Y oxunu isə bir yerdə kəsib. Bu, funksiyanın sıfırını göstərmir. Fx funksiyasının sıfırları fx bərabərdir, sıfır tənliyinin kökləridir. Yəni, bizə verilibsə, y bərabərdir 2x-1 funksiyası, onun sıfırını tapmaq üçün biz 2x-1-i sıfıra bərabər edirik, oradan alırıq x bərabərdir 2x-1. Həqiqətən də funksiyanın sıfırı 2x-1 olur. Funksiyanın sıfırları onun təyin oblastını bir neçə aralığa bölür və bu aralıqların hər birində funksiya işarəsini sabit saxlamaqla qrafikdə funksiyanın işarə sabitliyi aralıqları sxematik olaraq göstərilmişdir. Gördüyümüz kimi, bax, bu bizim funksiyamızdır. Gördüyümüz kimi, bax, bu hissələrə ayrılıbdır. Birinci hissə, yəni böyükdür. Sıfırdan böyükdür. İkinci hissə sıfırdan kiçikdir. Üçüncü hissə sıfırdan böyükdür. Kimi göstərdim. Funksiyanın artması və azalması. Təyin oblastının müəyyən aralığından götürülmüş x2 bölü x1 şərtini ödəyən ixtiyarı x1, x2 üçün fx2 bölü fx1 olarsa, yəni argumentin böyük qiymətinə funksiyanın böyük qiyməti uyğundursa, bu aralıqda fx-sa artan fx2 kiçikdir fx1 olarsa, yəni argumentin böyük qiymətinə funksiyanın kiçik qiyməti uyğundursa, fx-sa bu aralıqda azalan funksiya deyilir. Funksiyanın verilən aralıqda artan olması, üz yuxarı ilə azalan olması ilə oxşarəsi üz aşağı ilə göstərəcəyik. Bir də monoton funksiyalarımız var. Monoton artan və monoton azalan funksiyalar. O da y bərabər x kubu monoton artandır. Mənfi y bərabər mənfi x kubu isə monoton azalan funksiyadır. Bax, fikir verin. Bax, burada bizim funksiya neyini artıb? Oxu dışarısı üz yuxarıdır. Bax, bax, bax. Burada da artıb. Digərində isə funksiyamız azalıb, üz aşağı gəlir. Üz aşağı gəlmək azalmaqdır. Bu dağın dağa qalxır, yuxarı. Bu isə dağdan inişi göstərir. Üz aşağı. Bu da x2 böyük x1-dən, fx2 böyük fx1-dən. Burada isə x2 böyük x1-dən, fx2 kiçikdir, fx1-dən. Əgər fx funksiyası müəyyən aralıqda artandırsa və yaxud azalandırsa, mənfi fx funksiyası bu aralıqda azalandır və yaxud artandır. Yəni, artandırsa, fx funksiyası artandırsa, mənfi fx azalandır və yaxud fx azalandırsa, mənfi fx artandır. Belə deyə bilərik. Məsələn, fx bərabər x kvadrat funksiyası 0 müsbət sonsuzluq aralığında artan, jx bərabər mənfi x kvadrat funksiyası isə həmin aralıqda azalandır. Yəni, bu parabolada. Bax, parabola müsbət x kvadratı da gördünüz. Bax, bu işarəyə ələ fikir verin. Bax, bu belə olur. Amma mənfi x kvadratı üzü aşağı olur deməkdir. Əgər fx funksiyası müəyyən aralıqda sıfırdan fərqli artan, azalan və ya işarəsi dəyişməyən funksiyadırsa, 1 bölü fx funksiyası həmin aralıqda artan və ya azalandır. Bax, bu da göstərməyə çalışsa, bizim parabolamız bu formada ola bilər. Göstərsəm. Bax, parabola necə olur? Bax, bu y bərabər x kvadratınınkidir. Amma mənfi olanda isə, indi mən bundan yaxşı istifadə edə bilmirəm. Sürüşür. Bax, belə olursa isə mənfi x kvadratıdır. Fikir verək uşaqlar. Bağlayım. Ay, getdi. Bax, y bərabər müsbət x kvadratıdır. Tamam. Fikir verin uşaqlar. Sıfırdan müsbət sonsuzluğa kimi bu artır.
sıfırda müsbət sonuçluq artır. Amma mənfi sonuçluqda sıfıra kimi azalır. Bu sıfırı hesablan başına azı göstərsəm, bu qayda ilə göstəriləcək. Amma ki, mənfi, bu isə parabolamız. Göstərməyə çalışıram. Bu formada olacaq. Baş aşağı, baş aşağı olanda olurunda mənfi sonsuzluqdan sıfıra kimi artır. Bax belə. Elə olarsa, burada yaxşı çəkmək mümkün deyil. Bacardım ki, göstərməyə çalışıram. Bax, mənfi sonsuzluqdan əgər hesabla başlanğıcındadırsa bu, mənfi sonsuzluqdan sıfıra kimi artıb, sıfırdan müsbət sonsuzluğa azalıbdır. Bax, bu formada göstərilir. Sağ olun.